Mən özümə söz vermişəm, heç bir müsahibədə, heç bir verilişdə, Nuraya görə, heç bir müğənninin adını çəkməyəcəm. İstəyir gənc olsun, dəstək olmaq istədiyim olsun. Var mı İstəyir, dəstək olmaq istədiyim? Dəstək olmaq istədiyim, nə qədər həmişə adlar çəkmişəm, həmişə şey eləmişəm. Amma onlar bunu dəstək kimi görmürlər, vidima başqa cür görürlər. Hələ bir dəfə də olsun, hətta səhnəyə gəlməyində, mediaya çıxmağında dəstək olduğum, Nə qədər gənc ifaçılar var, kişisi, xanımı, fərqi yoxdur. Nə qədər dəstək olduğum insanlardan hələ ki deyiblər də, efirə verməyiblər, bir çox maqazin verilişlərində kəsib mənim adımı çıxardıblar. Ondan sonra söz vermişəm ki, mənə yox, məndən də yox. Mənə qarşı əgər mən bu münasibəti görmürəmsə, mən deyəndə başqa cür çıxır. Elə bir kiminsə adını çəkib nəsə də qazanmaq kimi istəmirəm. Ona görə heç kimin adını çəkməyəcəm, heç kim məndən inciməsin. Yox, mən demirəm, kim ulduzdur. Məsələn, Nura Suri bu bir il boyunca 2022-ci ildə ən çox kimi dinlədi bizimkilər? Ən çox kimi dinlədi. Mən ən çox dinlədiyim Dipenso Amore mahnısıdır, hansı ki Paganini'nin bəstələdiyi bir mahnıdır və David Garrett skripkada ifa edir və başqa bir müğənnilər də onu ifa edir. Ən çox dinlədiyim budur. Yəni, bizimkilərdən heç kimi dinləmirəm. Dinləmirəm. Belə, bundan sonra belə. Və salam.